Saat 9-dur və biz ustadan çıxdıq. Tural usta sağ olsun. Bugün neçə saatlar bizim maşınla uğraşdı və bütün problemləri aradan qaldırdıq. Həqiqətən də hal-hazırda trasdayıq və çox fərqli gedir maşın, bilmirəm niyə. İnşallah ki, düşünürəm ki, ümumiyyətlə ustalar da bəzi həkimlər kimidir. Adamı bəzi həkimlər necə yarımcan qoyurlarsa ki, həmişə yanına getsin pasiyenti. Ustalar da maşınları yarımcan qoyurlar ki, hər ay ustada qalasan. Neysə ki, Tural usta çox sağ olsun. Demək olar ki, problemimizi kökündən həll elədi. Ki, maşının həmişə eyni yerindən problemlər çıxırdı. Neysə belə. Sağ olun Tural usta. Hamıya da məsləhət görürəm ki, belə can yandıran. İlk dəfə idi görürdüm ki, maşını sürərək yolda kompüterə salırlar. Həmişə durduğu yerdə olur. Bu belə deyilmiş. Neysə. Belə. Bir daha təşəkkür edirəm. Sizə də şiddətlə önərirəm ki, maşınınız üçün fərqi yoxdur. Kruz olsun, nə olur olsun, hamısının öz dərdi, öz səri, öz kaprizləri var. Düzgün usta tapılsın, düzgün ustaya verilsin, düzgün qulluq olunsun, düzgün baxılsın və problemi az olsun, yolda qalmayaq. Düzdür, məni yolda qoymayıb da, amma bəzi narahatçılıqları var idi ki, istər-istəməz bütün gün onunla vaxt keçirdirəm deyə hər hansı bir səsi məni narahat eləyirdi. Qorxu yaradırdı ki, bütün gün yollarda bilirsiniz. Nəsə ki, belə o qədər deyiləcək sözüm var bu maşınla bağlı. Bir daha təşəkkür edirəm Tural ustaya.